İki illik fasilədən sonra Mirvari gəmisi bugün öz işinə başladı, yenidən fəaliyyət göstərir. Xəzər dənizinin suyunun səviyyəsinin aşağı inməsi artıq gəmi fəaliyyətində müəyyən fasilənin yaranmasına səbəb olmuşdu. Əvvəllər gəmi Sako körpüsünün yaxınlığından hərəkətə keçirdi. Yeni təhlükəsiz marşrut xətti müəyyənləşdirildi. Dəniz vağzalının qarşısından Mirvari gəmisi hərəkətə keçir. Gəmidə bir sıra yeniliklər həyata keçirilib, interyeri eyni zamanda fasad örtüyü yenilənib, daha müasir, daha yüksək səviyyəli xidmət təşkil olunacaq burada. Dəniz kənarı bulvar idarəsi köhnə qiymətləri saxladı, qiymət artımı olmadı, 5 və 10 manatdır. Əvvəlki qaydada olaraq qiymətlər 5 və 10 manatdır. Bu gəminin yerindən, eyni zamanda mərtəbəsindən asılı olaraq 5 və 10 manat müəyyənləşib. 6 yaşına qədər uşaqlar üçün isə tamamilə ödənişsizdir gəmidə gəzinti.